Azərbaycanın daha bir igid oğlu, şəhidlik zirvəsinə ucalan Xəyal Məmmədov. Şəkidə doğulub boya başa çatan Xəyal hələ uşaqlıqdan hərbi sahəyə meyilli olub. Uşaq Gənclər İdman Məktəbinin futbol komandasının heyətində müxtəlif turnirlərdə Şəki şəhərinin idman şərəfini qoruyub. 2001-ci ildən isə Cəmşid Naxçıvanski adına hərbi məktəbdə, daha sonra Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində hərbin sirlərinə yiyələnib. Ali Hərbi Məktəbdə oxuduğu müddətdə Türkiyə və Albaniyada hərbi kurslarda iştirak edib. Xəyal hələ orta məktəbdə oxuyanda həmişə sual verir ki, müəllim, biz torpaqlarımızı nə vaxt işğaldan azad edəcəyik? Yanında oturan şagirdlər də hamısı sual verirdi. Deyirəm, arxaya narahat olmayın. Bəlkə də dedim, torpaqların işğaldan azad olunması sizin dövrünüzə düşəcək. Həqiqətən də belə bir gənclərin Azərbaycan torpağının işğaldan azad olunmasında Xəyal kimi bizim minlərlə şəhidimiz dünyasını dəyişdi. Sözsüz ki, bunlar ən yüksək zirvəyə ucaldılar. Xəyal barəsində çox sözlər demək olar. Amma həyatda yaxşı olanların biri olub. Yaxşı oxuyub, belə keyfin istəyən, məsələn, dərslərində sonra gedib inusta, layanı, akademiyanı qutarıb, fərəyimizdir. Biz də onu gözümüzü açandan belə bir yerdə yaxşı olanların ən biri hesab eləmişik. Hərbi xidmətə Cəlilabad rayonunda bölük komandiri kimi başlayan Xəyal öz istəyi ilə xidmətini Füzuli rayonunda davam etdirib. Xidməti dövründə ona həvalə olunan müxtəlif vəzifələri uğurla yerinə yetirərək mayor rütbəsinə dək yüksəlib. Yoldaşım, onu deyə bilərəm ki, işini, hərbini çox sevən insan idi. O qədər bağlı idi ki, daha işinə. O, əynindəki formanı çox qürur hissi ilə daşıyırdı həqiqətən də. Mən onu hərbidən başqa peşədə təsəvvür eləyə bilmirdim. Heç vaxt işi ilə bağlı danışmağı sevmirdi. Hətta məzuniyyətə gələndə onu dostlar, qohumlar əhatəsinə alıb işi ilə bağlı nəsə soruşanda, hərbi ilə bağlı nəsə soruşanda heç vaxt cavab verməyə xoşlamırdı. Uşaqlarına çox bağlı idi, uşaqlar da ona çox bağlı idilər. Onların arasında elə bir bağ var idi ki, sadəcə qıraqdan baxıb seyr eləmək olardı da. Çox planları var idi, çox arzuları var idi. Sadəcə son anlarda ona deyirdi ki, bu 1-2 ay ərzində salamatçılıq olsun, hər şey çox yaxşı olacaq, gözəl olacaq. Arzuları yəni çox idi, amma hamısı yarımçıq qaldı. Xəyal mənim uşaqlıq dostum olub. Biz eyni məhəllədə yaşamışıq, eyni bağçada, eyni məktəbdə təhsil almışıq. Xəyal əsil dost, mərd, cəsur, igid, torpağına, vətəninə bağlı, başqalar üçün yaşamağı bacaran əsil dost keyfiyyətləri var idi. Sözsüz ki, belə bir insan hələ uşaq ikən öz seçimini də etmişdi. O, ali hərbi məktəbi bitirdi. Zabit kimi şərəfli bir ada layiq görüldü. Zaman göstərir ki, Allah Taala öz dərgahında ona ən böyük zirvəni şəhidlik zirvəsi nəsib etdi. Biz bütün dostlar, həmçinin də mən, Xəyalı daim xatirəsini qəlbimizdə saxlayırıq. Xidmətdə olduğu müddətdə orden və diplomlarla təltif olunan Xəyal Məmmədov sentyabrın 27-sində başlayan vətən müharibəsində aparılan hərbi əməliyyatların fəal iştirakçısına çevrildi. Vətən sağ olsun deyib, hər kəsdən halallıq da istədi. Hərbi əməliyyatlara qoşulan mayorumuz Hadrut, Zəngilan, Cəbrail və Füzulinin kəndlərinin işğaldan azad edilməsində qəhrəmancasına döyüşdü. Neçə-neçə yaralı hərbçilərimizi döyüş meydanından çıxartdı. Şəhid olmamışdan bir həftə qabaq zəng vurdu, danışdı, topun, tüfəngin, alovun içində ola-ola. Deyirəm, ay Xəyal, nə tərsən? Deyir ki, ay mama, nə olub ki, heç nə yoxdur, yaxşıyam. Deyirəm, ay oğul, axı səs gəlir, deyir, ay mama, hava şeydir, narahat olma, heç nə yoxdur. Nə sir verməzdi, nə ürəyini deməzdi, amma həmişə vətən uğrunda özünü mənim balam fəda elədi. Vətənindən ötürü, vətənindən ötürü, həmişə, indi bir dənə böyük qızı var, danışa-danışa durur, vətən, atam vətən qoruyur, atam vətən qoruyur, deyə-deyə durur. Mən fəxr edirəm ki, evli oğul böyütmüşəm, Allah bütün şəhidlərimizə rəhmət elədi, içində də mənim oğluma. Xəyal Qubaldur rayonuna daxil olan ilk hərbçilərimizdəndir.
2020-ci il oktyabrın 20-sində Qubadlı şəhərinə 4 kilometr qalmış snayperlə vurularaq canından çox sevdiyi vətən torpaqları uğrunda şəhidlik zirvəsinə yüksəldi. Vətənim mənim kimi sözümdə yox, xəyal və digər şəhidlər kimi qanı ilə, canı ilə döyüşən oğlanların sayəsində bu vətən sağdı. Biz oturub istəyirimizə deyirlər, o vətən sağ olsun, vətən sağ olsun. Bizimki sözlər, amma bizim rəsmi açıqlamamızda 2783 dənə şəhidin qanı ilə bu torpaqlar alındı. Hər bir alınan torpaqlarda, sancılan bayraqlarda şəhidlərimiz yaşayır. Xəyaldan geriyə iki qız övladı qaldı. Mənim atam hərbiçidir. Atam bütün ermənləri öldürür. Atam qəhrəmandır. Mən atamdan qürur duyuram.